Oğuz rayonunun 24 kəndində 1650 hektardan artıq suvarılan torpaq sahəsində suvarma mövsümünə hazırlıq başlayıb. Oğuz suvarma sistemləri idarəsinin balansında olan torpaq məcralı kanallarda lildən təmizləmə və kanalların beton üzəyə alınması həyata keçirilir. Əkin sahələrindən suvarılması üçün 570 km kanal və axlardan istifadə olunur. Kanal və axların 90% torpaq məcralıdır. Su itkisinin qarşısının alınması məqsədilə rayonda kanalların betonlaşdırılması işlərinə də start verilib. 2021-ci ildə idarə ümumilikdə 64 kanal və 3 kollektorda 306 km hissədə nildən təmizləmə işləri görüb. Son 3 il olar ki, Oğuz rayonunda olan kanallarda betonlaşma işinə başlanmamışdır. Buna misal olaraq Oğuz kəndi axarını göstərmək olar ki, həmin kanalda biz 2-15 km-dən yuxarı hissədə son 3 ildə betonlaşma işi aparmışıq və həmçinin də 3 ədəd keçid körpüsü tikilərə inşa edilmişdir. Geçen illerin 2021-ci ildə bundan əlavə olaraq 3 ədəd kanalımızda bizim ən böyük kanallarda Həsən bəy kanalıdır. Biri Xaçmaz kəndi arxıdır, bir də Bucaq kəndi arxıdır ki, bu kanallarda da betonlaşma işləri üçün layihə simet sənədləri işlərinin hazırlanmışdır, tamamlanmış. Bu illərin 2022-ci ildə Həsən bəy kanalında 2 km hissəsində betonlaşma işləri başlanılacaqdır və elin yekun başa çatdırılacaqdır. Çay məcralarının təmizlənməsi istiqaməti üzrə Xalxay çay, Türyan çay, Oğuz çay, Daşağıl çay və Qala çay sistemlərində mexanizmlərə təmizləmə işləri aparılıb. Qala çay sisteminin sağ və sol sahilində 100 kub metr qabiyon bəndi qurulub və mövcud daş beton bəndlərin dördündə təmir bərpa işləri aparılıb. Şəkəkir rayonumuzdan. Onlardan biri də hal-hazırda durduğumuz Qala çay sistemidir. Qala çay sisteminin sağ sahilində Filifilli kəndi yerləşir, sol sahilində Xaçmaz kəndi və onun əkin sahələri yerləşir. Biz mütəmadi olaraq bu çay sistemlərində yaz, payız aylarında təmizləmə işləri aparırıq ki, sel suları ətraf ərazilərə, sahil, taxıl sahələrinə, yaşayış məntəqələrinə ziyanlıqlar vurmasın. Hal-hazırda gördüyünüz kimi idarəmizin 5 texnikası bura cəlb olunub. 2 texnikamız hal-hazırda Oğuz çay sistemində işləyir, təmizləmə işləri aparırıq. Bunlar bu sistemlərdə iş qurtarandan sonra digər çay sistemlərinə keçəcəyik. Orada da işlərimizi aparmasına davam etdirəcəyik. Bu çay sistemində biz xeyli miqdarda beton bətlər vururuq. Neçə illərdir burada mütəmadi olaraq beton bətləri vururuq. Və bununla yanaşı digər çaylarda da bu işlər mütəmadi olaraq aparılır. Demək, bizim bu çay sistemində 2000 paqoni metrdən yuxarı daş beton bəndimiz var və o cümlədən də bu insanlar yaşayış artdıqca, sahələr böyüdükcə daş beton bətlərinin tələbatı daha çox güclənir. Qeyd edək ki, Oğuz rayonunda əsasən taxılçılıq, tütünçülük və meyvəçilik bağlarının əkini üstünlük təşkil edir. Ötən əkilmiş 4256 hektar ərazidə taxıl sahəsi, 173 hektar ərazidə tütün, 315 hektar ərazidə qarğıdalı bitkiləri, 3885 hektar ərazidə fındıq, qoz, meyvə və yonca bağları ümumilikdə 3 dəfə suvarılıb.